Hərbi qulluqçuların peşəkarlıqlarının artırılması, bilik və bacarıqlarının təkmilləşdirilməsi daim diqqət mərkəzində saxlanılır. Bu məqsədlə Naxçıvan Hərbi Qarnizonu qoşunlarının 2019-cu tədrisindən uzlaşdırma planına əsasən müxtəlif kateqoriyalı hərbi qulluqçularla təlim toplantıları keçirilir. Bütün bunlar da hər zaman əli tətikdə gözü hədəfdə olan hər bir hərbi qulluqçunun ən çətin döyüş tapşırığını vaxtında və dəqiq yerinə yetirməsində mühüm rol oynayır. Növbəti dəfə isə motatıcı bölüş və tağım komandirləri ilə toplantı keçirilib. Toplantıda tağımın döyüş açılı taktiki təliminin planlanması, hazırlanması, keçirilməsi, təlim zamanı şəxsi heyətin və atəşin idarə edilməsi metodikası praktiki olaraq göstərilib. Tağımın taktiki fəaliyyətlərinin əsas növlərindən biri olan müdafiə döyüşü düşmənin üstün qüvvələrinin hücumunu dəf edərək maksimal itkiyə məruz qoymaq, dayaq məntəqəsini əldə saxlamaqla sonrakı fəaliyyətlər üçün əlverişli şərait yaratmaq məqsədi ilə aparılır. Tağımın döyüş açılı taktiki təlimində yaranmış mürəkkəb şəraitdə döyüş tapşırığı vaxtında və dəqiq yerinə yetirilərək şərti düşmənə etibarlı atəş zərbələri endirildi. Döyüşün ən mürəkkəb və çətin növü sayılan müdafiə döyüşü komandirlərdən həm yüksək peşəkarlıq, həm də ortaya çıxan mürəkkəb taktiki şəraitdə soyuqqanlılıq və iradə göstərməyi, özünü itirməmək bacarığını sərgiləməyi tələb edir. Komandirlərin peşəkar idarə etmə, şəxsi heyətin yüksək səhrə bacarığı təlimdə qarşıya qoymuş məqsədlərə nail olunmasında mühüm rol oynadı. Təşəkkür elan edirəm. Sağ ol! Zabit Alısoy, döyüş hazırlıq planına uyğun olaraq bu günləri tağımın döyüş açılı taktiki təlim mərhələsi yerinə yetirildi. Qarşıya qoyulan məqsədə tam nail olundu. Buna səbəb, bölmələrdə döyüş hazırlıq məşqlərinin, praktiki vərdişlərin mütəmadi olaraq davamlı yerinə yetirməsi və döyüş texnikalarının və silahların daim saz vəziyyətdə olmasıdır. Döyüş maşın komandiri Cizir Məmmədov. Təlim vaxtı verilən döyüş tapşırığı uğurla yerinə yetirildi. Hədəflər tam məhv edildi. Mən döyüş hazırlığı yüksək olan heyətimlə fəxr edirəm. Zabit Hacıyev. Bu gün tağımın döyüş atışlı taktiki təlimi keçirildi. Təlim zamanı müasir rabitə vasitələrindən və silahlardan istifadə olundu. Qarşıya qoyulmuş məqsədə nail olundu. Təlimin gedişi onu göstərdi ki, şəxsi heyətin döyüş hazırlığı yüksək səviyyədədir. Thank you.
Ümummilli liderimiz Heydər Əliyevin əsasını qoyduğu ordu quruculuğu siyasətinin Naxçıvan Muxtar Respublikasında uğurla davam etdirilməsinin nəticəsidir ki, ən çətin dağlıq şəraitdə belə hərbi xidmət nümunəvi təşkil olunur, şəxsi heyətin xidmət və məişət şəraiti yaxşılaşdırılır. 2018-ci ildə həyata keçirilən uğurlu günlük əməliyyatı bir daha göstərdi ki, hərbçilərimiz qarşıya qoyulan istənilən tapşırığı yerinə yetirmək əzmindədirlər. Bütün bunlar həm də dövlət xalq ordu birliyinin bəhrəsidir. Xalqla ordu arasında möhkəm əlaqənin, sarsılmaz birliyin mövcud olması ordumuzun gücünü daha da artırır. Bu günlərdə çətin dağlıq şəraitdə xidmət edən əsgərlərə isti qış geyimlərinin təqdim edilməsi qeyd olunanlara əyani misaldır. Tədbirdə Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Nizat Babayev çıxış edərək bildirib ki, sentyabrın 7-sində Naxçıvan Muxtar Respublikası Ali Məclisində 2019-2020-ci illərin payız qış mövsümünə hazırlıq və qarşıdurulan vəzifələrlə əlaqədar keçirilmiş müşavirədə hərbi hissələr üçün yun corabların toxunması işinin davam etdirilməsi tapşırılıb. Qarşıya qoyulan tapşırığın icrası istiqamətində məhdud fiziki imkanlı qadınlar tərəfindən toxunmuş 1500 cüt yun corab və 200 ədəd yun şərf əsgərlərimizə hədiyyə edilir. Corablardan 1000 cütü və şərflərdən 150-si əlahiddə ümum qoşun ordunun çətin dağlıq şəraitdə yerləşən bölmələrinə, corablardan 500 cütü və şərflərdən 50-si isə Naxçıvan əlahiddə sərhəd diviziyasına təhvil verilir. Qeyd olunub ki, bu kimi tədbirlər məhdud fiziki imkanlı şəxslərin məşğulluğunu təmin etməklə bərabər, onların maddi təminatlarının yaxşılaşmasına da müsbət təsir göstərir. Əlahiddə ümum qoşun ordu komandanının müavini general-mayor Elman Orizov tədbirdə çıxış edərək bildirib ki, Naxçıvanda yerləşən ordu, birləşmə və hissələr hər tərəfli qayğı ilə əhatə olunur. Dövlətimiz tərəfindən göstərilən bu diqqət hərbi qulluqçuların məsuliyyətini daha da artıraraq vətənpərvərlik hisslərinin güclənməsinə səbəb olub. Bu gün əsgərlərə isti qış geyimlərinin təqdim edilməsi növbəti qayğının ifadəsi xalq ordu birliyinin təcəssümüdür. Tədbirdə zabit Tural Xələfov və əsgər Vasif İsazadə hərbi qulluqçular adından göstərilən diqqət və qayğıya görə minnətdarlıq ediblər. Çıxışların ardından yun corab və şərflər hərbi hissə və zastavalara təhvil verilib. Əsgər Məmmədov, bu gün keçirilən tədbirdə xalq ordu birliyinin şahidi olduq və bu bizi təbii ki, daha da ruhlandırır. Mən və əsgər yoldaşlarım fəxr edirik ki, Azərbaycan əsgəriyik. Bu gün əlahiddə ümum qoşun ordunun çətin dağlıq şəraitdə, hakim yüksəkliklərdə, ön xəttə yerləşən bölmələrində yaradılmış nümunəvi xidməti şəraitin nəticəsidir ki, əsgərlərimiz yüksək intizama və döyüş qabiliyyətinə malikdirlər. Bölmələrdə mənəvi-psixoloji durumu daha da yüksəldən, bir nəfər hamı bir nəfər üçün şüarı şəxsi heyətin nümunəvi xidmətinə təkan verir. Şəxsi heyətin döyüş qabiliyyəti, mənəvi-psixoloji hazırlığı, fiziki dözümlülüyü xidmətin uğurlu təşkilində mühüm rol oynayır. Əsgər İmanov, biz ön xəttdə xidmət edirik. Xidmətimiz üçün hər cür şərait vardır. Yaradılan şəraitin nəticəsidir ki, biz heç bir çətinliklə üzləşmirik. Mən burdan mənə tanıyan hər kəsə öz salamımı göndərirəm. Azərbaycan Respublikasına xidmət edirəm. Hər arzumuz olsun gerçək, səfərbərik zülmə qarşı, yeri göyü titrədərək, qoy ucalsın zəfər marşı. Hər arzumuz olsun gerçək, səfərbərik zülmə qarşı, yeri göyü titrədərək, qoy ucalsın zəfər marşı.
Yenilmezdi bu yiğitler. Gözünde yok korkusu. Emrolunsa galip gelir Azerbaycan ordusu. Marş ileri yiğit asker. Marş ileri vatan oğlu. Kudretinle çiçekler. Azerbaycan. Sadam, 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 sadam. Marş ileri yiğit asker. Güclü ordumuzun mərd əsgərləri torpaqlarımızın müdafiəsində ayıq-sayıq dayanaraq vətənimizi göz bəbəyi tək qoruyurlar. Ön xəttəki mövqelərimizdə döyüş növbəçiliyi aparan şəxsi heyətin vətən sevgisi, ordumuzun qüdrəti hər birimizi daha da qürurlandırır. Mən əsgər Rufulayev ön xəttə düşmənin daim müşahidə altında saxlayıb və düşmən hər hansı təxribatın qarşısını almağa hər an hazırıq. Mən və əsgər yoldaşlarım komandir heyətinin valideynlərimizin başını uzaq tutur, nümunəvi xidmət edir və vətən müdafiəsində ayıq-sayıq dayanırıq. Biz fəxr edirik ki, Azərbaycan əsgəriyik. Əsgər Sabirli, Ordubad rayonundan hərbi xidmətə çağırılmışam. Ön xəttdə olan xidmətinə görə qürur hiss keçirirəm. Mən və əsgər yoldaşlarım ən çətin döyüş tapşırığını bir həyata keçirməyə daim hazırıq. Verilişimiz boyunca görüb şahidi olduq ki, bu gün xalq orduya inanır, ordu xalqa güvənir. Deməli, yaradılan nümunəvi xidməti şəraitin və hərbi xidmətin düzgün təşkilinin hərbi qulluqçularımızın yüksək intizama və döyüş qabiliyyətinə malik olmasının, əldə olunan uğurların və ən nəhayət qazanılan zəfərlərin əsasında xalq ordu birliyi dayanır.